Gecənin daha bir hadisəsi isə sahil metrosu yaxınlığında olub. Bu dəfə qəza deyil, sadəcə bir iri buynuzlu heyvan yolda varkəl etməyə başlayıb. Bununla nəticəsi olaraq küçədə tıxac yaranıb. Maraqlısı insandadır ki, iri buynuzlu heyvan şəhərin mərkəzinə hardan gəlib çıxıb. Hər halda maraqlı kadrlardır, buyurun baxın. Bakının mərkəzində sahil metrosunun yaxınlığında sahibsiz inən sürücülərə çətin anlar yaşadıb. Lazım məlumatına görə Bülbül prospektində dəfn inək peyda olub. Bunu görən avtomobil sürücüləri ard-arda siqnal verməyə başlayıblar. Ətrafdakı maşın və insanların səsindən hürkən inək sahil bağı istiqamətinə qaçıb. Hələlik onun sahibi və həmin yolda necə peyda olması barədə hər hansı məlumat yoxdur.